Esselamu Aleyküm. Bugünkü mövzumuz çox gözəl bir mövzudur. Siz heç başınıza gələn bir müsibət üçün, bir dərdiniz üçün Allaha şükür etdinizmi? Bugün biz birlikdə buna şükür edəcəyik. Yəni, nə demək istəyirəm, niyə şükr etməliyik? Bundan sizə biraz bəhs edeyim. Bizim başımıza gələn müsibətlər, sıxıntılar Allahın bizə ən böyük hədiyyəsidir. Allahın bizi pisliklərdən, günahlardan qorumasıdır. Bizi nankorluqlardan, kibirdən, haramlardan qorumasıdır. Bu kiçicik dünyamızla sonsuz ahireti kazanmağımız. Baxın, gəlin biz bunu özümüzə etiraf edək ki, biz dərdimiz olmadıqca Allahın huzuruna getmirik. Getsək daha yolundan əlimizi açırıq, yolundan bir iki dənə dua edirik və sonra da ayrılırıq. Ama bir de o dərdli anlarınızı hatırlayın. O dərdli halınızla Allah'a ettiğiniz duaları, o aldığınız çok güzel bir həzzi hatırlayın. Hiç başka vaxt öyle bir şekilde dua eləmişdinizmi? Başka vaxt Allah'a o şekilde yalvarıp o güzel lezzeti hiç almışdınız mı? Yok, almamış. Yani bir insan için bundan değerli ne olabilir? Allah'a yakın olmasından, Allah'la söhbət eləməsindən ve Allah'ın o kalbinize verdiği o huzurdan değerli ne olabilir hayatınızda? Sizin o kazandığınız huzuru, Allahla yaxınlığı nə qədər insan axtarır və heç biri o yaxınlığa çata bilmir. Amma siz o kiçik dərdinizlə Allaha yaxınlaşmış olursunuz. Bu dəqiqə insanlardan soruşsanız nə deyirlər? Darıxıram, huzursuzam, narahatam, amma Allah sizə bir huzura hədiyyə veribdi. İndi də bir yaxşı günlərimizi xatırlayaq, Allahın bizə nemət verdiyi günlərimizi xatırlayaq. Necə də Allahdan uzaqlaşırıq, necə də nankörləşirik, necə də kibirlənirik. Özünüz həmin günləri yadınıza salsanız, nə demək istədiyimi başa düşsəsiz. Ve en güzeli ne de bilirsiniz, Allah'ın kulunu böyle güzel şekilde tanımasıdır, özüne doğru çekmesidir. Bizim bu kısacık dünyamızda günahlar içinde boğulmamamız için bizi özüne doğru çekmesidir. Ve bazen de bizim üzülməyimiz belə yersiz olur. Bir rahatlasaq, bir Allah'a güvensək, Allah'a dayansaq, inanın ki problemlerimiz o kadar rahat olar ki her şey yoluna düşer. İnsan Allah'a təvəkkül etdikcə Allah da onun həyatını gözəlləşdirir. Amma ki Allah'a inanmasanız, pis olacağım, gələcəyim necə olacaq, bunu necə edəcəm deyib şikayətlənməyə başlasanız, tam onda, həmin zamanda həyatınız pisləşməyə başlayacaq. Heç bir dərdimiz bizimlə bir ömür getməyəcək. Bunu da unutmayaq. Hər bir dərd, hər bir sıxıntı müvəqqətidir. Öz dərdinizi xatırlayın. Bütün şeylər keçmədimi? Keçməz dediyiniz dərdlər bitmədimi? Hər şey yoluna düşmədimi? Hər şey keçicidir. Mən sizə bu dünyadaki dərdlərimizi şükürdən bəhs elədim, amma bir də bunun ahirəti var. Ahirətdə o dərdinizin, o sıxıntınızın hər saniyəsinə verilən mükafatı gördüyünüz zaman Allah'a deyəcəksiniz ki, Allahım, kaş daha çox dərd verərdin. Kaş bir günüm belə rahat keçməzdi. Kaş ki bütün günüm sıxıntı içində keçərdi də sənin mənə verdiyin bu nemətlər daha çox olardı. Amma sanki bizim dərdimiz cənnəti bu dünyada yeyib bitirməkdir. Hamımızın yaşadığı bir şey de var ki, ne kadar günah dilesek, səhv dilesek, en pis bir kul bile olsak Allah işmək bizi bırakmır. Elimizi açıp dua ettiğimiz zaman bizim dualarımıza cevap verir, bize kömək olur, kalbimizi huzurla doldurur. Gözümüzden düşen tek bir damlanı bile yerde koymuş, çok ədalətli gözəl Rəbbimiz var. Onun bize verdiği nimetler düşünüp biraz şükür etməliyik ve bazen de biraz utanmalıyıq, hayatımızı yolunda koymalıyıq, günahlardan uzaklaşmaya çalışmalıyıq. Onu bilin ki, heç də birdən-birə olmur, addım addım, yavaş yavaş olur. Allah için bəzi addımlar atmalıyıq. Biz heç bir şeyi əslində özümüz öz başına eləyə bilmərik. Nə qədər etsək ki, bunu düzəltəcəm, bunu eləyəcəm, bunu qarşısına qoyacam, eləyə bilmərik. Bunun için də ilk öncə dua edin, Allahdan kömək istəyin. Namaza mı başlamaq istəyirsiniz, və yaxud da namazınızı yolunuza qoymaq istəyirsiniz, hər hansı günaha tərk eləməyirsiniz, nə olursa olsun, dua ilə başlayın, Allahdan kömək istəyin. Allah dilədikdən sonra, Allah bizə yardım elədikdən sonra bizim eləyə bilməyəcəyimiz heç bir şey yoxdur. Bunu unutmayaq.